bir ölçede ki insan ölende bir metre torpağı ona puluna satırlarsa o ölçede necə dolanma olur? 70 illik ömrünün 45 ilini bu təzə bazarda keçirən Vəli Əliyev deyir ki, səhər saat 7-dən akşam 7-yə kimi burada otururlar. Amma bəzi günlər heç nə sata bilmirlər. Allaha and olsun, əgər inamım varsa. Gün olub ki, 10 qəpik sifit eləməmişəm, yol pulunda borc eləmişəm. Gör neçə adam yaxınlaşmışam, neçə. Sən kimi soruşan da gəlmir, soruşun ki, bala burada neyiniyisən? Elə bu qriz istəm, önə baş düşdü, belədir vəziyyət. Çox ağırdır. Dövlətli gəlmir bazara, rüşvət alır, yeyir, kasıb da qalıb buralarda ağlayar. Sonra o birisler gelir. Bazarı bazar edən həm də onun müştərisidir. Bu bazarın digərlərindən fərqi odur ki, buradakılar müştəriyə həsrətdir. Satıcılar deyir ki, qiymətlər baha deyil, sadəcə əhalidə pul yoxdur. Alıcı zayıfdır, alıcı qurbası zayıfdır. Bəlkə alıcı ilə razılaşırıq. 11-ə satıram, ona istəyir, ona verirəm. 9-a istəyir, 9-a verirəm. Bayramdır, hamı bazarlıq olmalıdır, hamı evində olmalıdır. Qapalı pazarda vəziyyət eynidir. Kimisə evinə bir tikə çörəyə parmaq qayğısı ilə müştərisini gözləyir, kimisə vaxtını nərdə oynamaqla dəyərləndirir. Market açılana bazarda heç gələn yoxdur. Camaat heç piskinə qalır. Ya bunun heç belə elə bir şey, ölüm gündür, bir sözü. Bir ölüm gündür, yıxıl ayağımıza dövür. Nə gələn var, nə gedən var, nə alan var. Yəni gəlir, oturur, axşama kimi yalanan yer pulu da verir, çıxıb gedir. Bir maat, iki maatdan gelsin, onda xeyir var, şəhər var. Üç gündə dolanır. Özləri demişkən, onlar üçün qarşıdakı bayram Novruz yox, Nevrozdur. Heç Novruzun iyi gəlmir. Alıcı qabiliyyəti çox zəifdir. Baxmayaraq qiymətlərin aşağı yuxarı olmağından millətdə biraz kriz vəziyyətdir. Deyilənlərə görə 4 aydır, 5 aydır maaşlar verilmir. Pensiyalar veriblər, hər kəsdən 3 maaş, 4 maaş kəsiblər. Onun gələn deyə imkanımız yoxdur, alıcı qabiliyyəti çox da zəifdir.